Bunlardan yaxşı yığıb dolma bişirmək olar. Eləyirlər. Bura bu qara smaqodina var. Burda biraz bundan yetişməyib. Bu il nəsə zəif. Bir dəfə yaxşı gətirir, bir dəfə amma maşallah. Burda mən təəccübləndim ki, gör nə boyda bunlar böyüyüblər. Əvvəllə başda böyük kola çevirirlər. İndi burda su məsələsi, razı mənim, su məsələsi. Bura, burdan deməli, bura sucuqdur. Buranı qazdım 5-6 metri dərin. Oy maşallah, su. Suya bax. 5-6 metri qazmışam, bu bir möcüzədir. Su çıxsa oradan. O da su gözü gəlir dolur. Bax, motoru bas. Motoru buradan. Su buraya. Buz kimi. Allah, buz kimi. Yenə bax, kətdə belə. Bu heç yerdən. Bundan su varmağa nə var ki, bax ona belə güclü su gəlir. Sən bunu özün düzəltmirsən, su bura yığılır. Yox, özün bu kətdə su yoxlanma, elə mi? 2 metr eni deyil. Divarın zadı qonaqlı qalıq yerləndirmesi yarım 5-5 metr dərinliyi, 5-6 metr. Haradasa 20 ton su var burada. 20 ton su var. Bəli. Hər yağış yağanda yığılır burada. Yox, yağışdan deyil, bulaqdır o, gəlir. Bulaqlı gəlir. Yerin altı. Bəyin, başqa burada kənd cəmatı eləyiblər onu. Yox, bundan eləmirlər. Eləmirlər. Məsələr olar, yox, eləmirlər. Çünki mən baxıram ki, kəndlərdə belə yaşıllıq azdır. Yox, yox, yox. Hədə bu su lazımsa, bunu... Möcüzədir, möcüzə. Möcüzədir. Səhər-səhər 2 dəqiqə buranı suarırım. Bunu suarmağa nə var, şeyləri var, suarmağa. Sağın başında belə. Sağın başında belə. Möcüzədir. İstənəndə də gələksən, bunu tutursan başından. Ha, buz kimi, buz kimi. Olur. Kəlbəcək. Kəlbəcək, bəli. Qubadlı. Qubadlı. Çəkil, çəkil, əli qulu uşaq. Qubadlı, əli uşaq. Çəkilmişəm. Bir də üzü belə bir çəkörlələr var, belə bax. Əli qulu uşağı kəndi. Qalmaq olmur. Qalmaq olmur. Gözəl bir cənnət yaradıbsan. Kənd həyatının da, amma zəhmət çəkir. Zəhmət çəkirsən, zəhmət çəkirsən. Xeyirli uğurlu olsun. Sağ ol, razı varım, sağ ol. Maşallah kişi. Sən mütləq şəkildə Qubadlının Əliqulu uşağı, Əliqulu uşağı kəndini də yaşadacaqsan, quracaqsan, yaradacaqsan. Amin. Orada da gözəl sənin gilanardır. Hə, doğrudur üstü. Gilanarda doğrudur. Bir budur, öyle üzərini hamısı gilanardır. Maşallah, var ol sənə. Onlar.